Salam əziz nəzlərimiz, növbəti möhtəşəm iki mərtəbəli villamızdan sizi salamlayıram. Gördüyünüz bu kənd Ağçay kəndidir. Ən yuxarı hissəsindən durub, ən möhtəşəm evindən sizi salamlayıram. Belə bir ev indiyə qədər düşünürəm ki, olmayıb. 4 yataq otağı ikinci mərtəbədə, 1 yataq otağı isə aşağıdadır. 10-12 nəfər getmə, yəni yerləşmə imkanı vardır. Çox səliqəli evdir, axıra qədər baxın, izləyin həyətində. Çox saylı maşınlar dayanma şansı var, geniş bir həyəti var. Axıra qədər izləyin, bizimlə qalın. Çox möhtəşəm bir yerdir.